Paytaxtda Niyapol küçəsi Heydər Əliyev parkının yanında öz müasir görkəmi ilə seçilən daha bir yerüstü piyada keçidi vətəndaşların istifadəsinə veriləcək. Artıq demək olar ki, keçiddə son tamamlanma işləri də başa çatıb. Bu keçid digərlərindən yalnız unikal dizayn ilə fərqlənmir. Belə ki, gördüyümüz kimi bu ərazidə bir neçə yol kəsişməsi vardır ki, vətəndaşlar bu ərazidən keçəndə təhlükə ilə üz-üzə qalırdılar. Artıq keçid tam istifadəyə veriləndən sonra vətəndaşlar tam rahatlıqla bu keçiddən istifadə edərək yolu tam təhlükəsiz şəkildə keçə bilərlər. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin sözcüsü Anar Nəcəfli bildirir ki, piyada keçidi təhlükəsiz istismarı partlayış yanğın təhlükəsizliyini təmin edən normalara uyğun inşa edilib. Müasir görünüşü ilə fərqlənən keçidin uzunluğu 76,5 metr, daxili hündürlüyü 3 metr, keçid altı qabariti 5,5 metrdir. Piyada keçidi 2 giriş çıxışdan ibarətdir. Konstruktası metal, bəzək materialı, alüminium kompozit panel və şüşə örtükdən ibarət olan yerüstü piyada keçidində fiziki məhdudiyyətli insanların rahatlığını təmin etmək üçün 2 müasir lift quraşdırılıb. Keçidin indiki hazır vəziyyətindən öncə yalnız beton sütunlar olan zaman bəzi vətəndaşlar keçidin hündür olmasını, pillələrin sayının isə çox olmasını bildirərək, yaşlı və fiziki məhdudiyyətli insanların, hamilə qadınların və digərlərinin buradan istifadə edərkən böyük əziyyət çəkəcəklərini qeyd edirdilər. Amma dediyimiz, əhalinin bütün təbəqəsi nəzərə alınaraq keçiddə 2 ədəd lift quraşdırılıb. Novruz Akifoğlu, Bəhruz Abbasov, Baku TV.